Qurban bayramına artık az bir müddət qalıb və bu bayram ərəfəsində kəsiləcək heyvanların sayının çox olduğunu nəzərə alaraq heyvan kəsimi məntəqələri fəaliyyət göstərir. Biz hazırda heyvan kəsimi məntəqələrindən birindəyik və bu məntəqələrdən insanlar daha təmiz ət məhsullarını əldə edə bilərlər. Xəzər rayonundakı stasionar kəsim məntəqəsində qurbanlıq heyvanların kəsim prosesi nümayiş etdirildi. Bildirildi ki, heyvanların qida təhlükəsizliyi tələblərinə uyğun, baytarlıq sanitariya qaydaları çərçivəsində kəsilməsi zəruridir. Bu, heyvandan insana keçə biləcək xəstəliklərin qarşısının alınması baxımından da vacibdir. Bayram günlərində heyvan kəsimini müvafiq qaydada həyata keçirmək məqsədilə ölkə ərazisində əvvəlcədən müəyyən olunan yerlərdə kəsim məntəqələri fəaliyyət göstərəcək. Heyvanların diri satışları həyata keçirildiyi yerlərdə də heyvanların kəsimi aparılması nəzərdə tutulmur. Burada əgər xüsusi şəraiti olan çadır tipli müəssisələr, kəsim yerləri təşkil olunmayıbsa, diri satış yerlərindən alınmış heyvanların kəsim müəssisələrinə kətişi həyata keçirə biləcəklər. Hazırda ilkin müraciətlərə görə Qurban bayramında iştirak edəcək 130-dan çox yer müəyyənləşdirilib. Bunun 66 yer kəsim üçündür. Ancaq hazırda bunun da qiymətləndirilməsi aparılır. Ola bilsin ki, bu rəqəmdə dəyişiklik olursun ki, bu barədə dəqiq ünvanlar təqdim olunacaq. Sanitar gigiyena tələblərinə uyğun olmayan küçə, yol kənarı, məhəllə, park və digər ictimai yerlərdə heyvan kəsimi və satışı yol verilməzdir. Eyni zamanda baytarlıq arayışı olmadan iri və xırda boynuzlu heyvanların daşınması da məqsəd uyğun deyil. Hürü Əliyeva, Ceyhun Hüseynli, İTV Xəbər.